Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə çox gözəl, yüksək keyfiyyətlə inşa olunan, şəxsi tikili, özü üçün inşa olunmuş möhkəm bir həyət evini təqdim edirəm. Evimiz 2 sot yarım torpaq sahəsində inşa edilib, kupçalı evdir, 7 otaqdan ibarətdir. Şəxsi ev axtaran alıcılar üçün çox gözəl bir təklifdir. Yerləşmə yeri də Masazır qəsəbəsində 2 nömrəli məktəbin yaxınlığında Bakı-Sumqayıt yoluna, Abşeron Gənclər şəhərciyinə yaxın yerdə yerləşir. Yəni bir neçə alternativ çıxış yolu olan bir ərazidədir. Həm Masazırın daxili yoluna, həm də ki Bakı-Sumqayıt yoluna rahat çıxışı olan bir ərazidədir. Yüksək keyfiyyətlə inşa edilib, çox böyük evdir. 12-nin 10-a ölçülərində inşa olunmuş, hər mərtəbəsi 120 kvadrat olan 2 sot yarımda belə bir nəhəng bir evimiz satışa çıxarılıb. Qiyməti də belə desək, yəni bugünkü gündə maya dəyərindən aşağı qiymətə təklif olunur. Yəni bu ərazidə torpaq alıb bu evi inşa etməyə bu sərmayə həqiqətən də kifayət etməz. Həyətində sanitar qovşağı var, belə bir kiçik bağ sahəsi ayrılıb, evin dörd bir yanına keçmə yolu, paket serapitsa damdır. Evdə 3 kəmərdən istifadə olunub. Birinci mərtəbəsi tam təmirlidir, ikinci mərtəbəsi isə orta təmirlidir. Gəlin keçək, daxili hissəsi ilə daha yaxından tanış olaq. Deməli, dəyərli izləyicilərimiz, baxın, bura evimizin birinci mərtəbədə olan qonaq otağıdır. Döşəməsi pollu taxtadır. Evdə deməli 3 pəncərə vardır ki, hər pəncərənin altına da kombi radiatoru çəkilib. Çox böyük evdir. Qiyməti də 110 min manatdır. 110 min manata şəxsi, geniş, keyfiyyətlə inşa olunmuş bir gözəl bir həyət evimizi sizlərə təqdim edirəm. Sənədimiz də çıxarışdır, yəni tikinti təyinatlı torpaq sahəsində inşa olunmuş fərdi yaşayış evidir. Bütün pəncərələr də hamısı öz həyətinə baxır. Bu evimizin mətbəx hissəsidir və bunu da qeyd edim ki, qranit gördüyünüz bütün hissələr, mətbəxdir, koridordur, sanitar qovşaqdır, hamısı istipolla əvəz olunub. Burada evimizin birinci yataq otağıdır. Birinci mərtəbədə iki yataq otağı var və böyük bir üstünlüdür. Bura evimizin növbəti yataq otağıdır. Böyük yataq otağıdır. 110 min manata qiyməti endirilib. Yəni yenə də real alıcı ilə qiymətdə müəyyən qədər razılaşma olacaq. Burada yerləşir evimizin hamam otağı. Hamam otağı da yetərincə böyükdür və genişdir. Pləkanın alt hissəsində qardırob üçün yeridir. Kombisi baxın burada quraşdırılıb. Çox böyük, çox nəhəng evdir. İkinci mərtəbəyə qalxan pləkanlarımız monolit betonlu üzəri taxta ilə üzlənib və mərtəbə arasında iki otaqdan başqa bütün hissələr monolit betondur. Təkcə iki otaq monolit deyil. İkinci mərtəbənin baxın təmiri bu vəziyyətdədir. Deməli burada hamam üçün yer nəzərdə tutulub, otaqlar dəhliz vasitəsilə bölünüb. Deməli tok işi görülüb, kombi xətti çəkilib. Qalıb burada deməli ağartma, aboy və qapıların qoyulmağı. Burada da gördüyünüz kimi bir otaq, iki otaq, üç otaq və dörd otaqdan ibarətdir. Bu böyük otağıdır. Buranı istəsəz bölüb iki otaq kimi 8 otaq da edə bilərsiniz. Və yaxud da ki, zal kimi də saxlamaq imkanı var. Pəncərələrin raşotkasına kimi hamısı qoyulub, hazır vəziyyətdədir. Bura növbəti otaqdır. Otaqların hamısı maşallah olsun böyükdür. Çox böyük evdir, çox nəhəng evdir. Burada eyvan sahəsinə çıxışıdır. Çox gözəl təklifdir. 110 min manata bu gözəl şəxsi tikili həyət evimizi sizlərə təqdim edirəm. Buyurub zəng edib maraqlana bilərsiniz.